Kəlbəcər rayonuna səfəri zamanı dövlətimizin başçısı və xanımı Azərenerji Açıq Səhmdar Cəmiyyətinin 22,5 MW gücündə olan Yuxarı Vəng su elektrik stansiyasının açılışında iştirak etdilər. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Babar Rzayev dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Prezident İlham Əliyevin işğaldan azad edilən ərazilərin yaşıl enerji zonasına çevrilməsi istiqamətindəki enerji strategiyasına uyğun olaraq Yuxarı Vəng su elektrik stansiyası regionda yaradılan ən böyük yaşıl enerji mənbəyidir. Belə ki, təkcə bu su elektrik stansiyasında istehsal edilən yaşıl enerji növbəti 5 il ərzində ilin bütün fəsillərində Kəlbəcər rayonunun elektrik enerji tələbatını tam ödəyəcək. Ümumi gücü 40 MW olan Kəlbəcər su elektrik stansiyası silsiləsi azad edilən ərazilərdə 42 MW-lıq Zəngilan SES silsiləsindən sonra tikilən ikinci böyük silsilədir. Kəlbəcər su elektrik stansiyaları silsiləsinə daxil olan Yuxarı Vəng SES-ə su iki mənbədən, Nadirxanlı SES-in çıxışı və Tutqu çayı üzərində inşa edilən baş su qəbul edici quruqdan daxil olur. Stansiyanın ekoloji normaların qorunması şərti ilə 1100 metr mütləq yüksəklikdə tikilən baş su qəbul edici qurğusunun eni 26 metr, uzunluğu isə 33 metrdir. Enerji istehsalı eyni zamanda daşqınların qarşısının alınması üçün böyük əhəmiyyətə malik olan baş su qəbul edici qurğudan stansiyaya suyu ötürmək üçün çətin relyefdə 6824 metr uzunluğunda 2400 mm diametrli derivasiya borusu çəkilib. Layihə Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Energetika İnstitutu tərəfindən hazırlanıb. Aparılan işlərdə yerli mütəxəssislərlə yanaşı Avstriya və İtaliya şirkətlərinin mütəxəssisləri də iştirak ediblər. Yuxarı Vəng su elektrik stansiyasında il ərzində 66 milyon kilovat saatədək yaşıl enerjinin istehsal olunması nəzərdə tutulur ki, bu da 15 milyon kubmetr təbii qaza qənaət edilməsi, 27 min tondan çox karbon emissiyasının qarşısının alınması deməkdir. Bu layihə BMT-nin iqlim dəyişikliyi ilə mübarizə və yaşıl enerjiyə keçidin sürətləndirilməsi baxımından əhəmiyyətlidir. Yuxarı Vəng su elektrik stansiyası bu il elan edilən Yaşıl Dünya naminə həmrəli ili çərçivəsində həyata keçirilən vacib təşəbbüslərdən biri olmaqla Azərbaycanın enerji sektoru ilə bağlı beynəlxalq səviyyədə qəbul edilən ekoloji standartlara uyğun icra edilib və ölkəmizin yaşıl enerji inkişafına sadiqliyini göstərən bir nümunədir. Mədəniyyət Naziri Adil Kərimli dövlətimizin başçısına və birinci xanıma abidə haqqında məlumat verdi. Arzu Xatun Böyük Həsən kilsələri və kompleksə daxil olan digər tikililər üzərində saxtalaşdırma əlamətləri olan əlavələr edilib, abidələrin bir çox hissələrini vandalizmə məruz qoyublar. Torpaqlarımız işğaldan azad ediləndən sonra məbəddə qalan erməni keşiş və rahiblər abidələrdəki qədim freskaları xarici mütəxəssislərin iştirakı ilə xüsusi üsulla kəsib götürüb, qanunsuz olaraq Azərbaycan Respublikasının ərazisindən çıxarıblar. Xudavəng Manastır kompleksinin zəng gülləsində yanaşı qoyulmuş bir-birinin üstündə iki dairəvi xonça və həyat ağacı şəklində xaç kompozisiyalı xaçdaşlar və kitabələr də işğal dövründə sökülərək talan edilib. 2020-ci ilin dekabr ayında İrəvanda keçirilən sərgidə Xudavəng Manastır kompleksinin əksindən uğurlanmış zəng, daş kitabələr, freskalar, xalçalar və Azərbaycan Respublikasına məxsus digər mədəni irs nümunələri qanunsuz olaraq nümayiş etdirilib. Daha sonra qanunsuz olaraq
7-13-cü əsrlərdə erməni xristian kilsələrində freskalar adı altında İtaliyanın Padua şəhərində açılmış sərgidə Xudavəng məbədinin freskaları erməni ənənəvi incəsənət nümunələri kimi təqdim olunub. Həmin sərgi İtaliyanın bir neçə şəhərində də təşkil edilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Toğanalı Kəlbəcər İsti Su Avtomobil Yolu layihəsi çərçivəsində inşa olunan 4-cü tuneldə və bu yolun 15,2 kilometrli hissəsində görülən işlərlə tanış oldular. Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov dövlətimizin başçısına və birinci xanıma görülən işlər barədə məlumat verdi. İşğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası layihəsi çərçivəsində Toğanalı Kəlbəcər İsti Su Avtomobil Yolunun tikintisi sürətlə davam etdirilir. Uzunluğu 82 kilometr olan yolda artıq bir sıra işlər tamamlanıb. Yolun 34,9, 35,4 kilometrliyindəki tunelin uzunluğu 500 metr, hərəkət hissəsinin eni isə 8 metrdir. Layihə üzrə yol boyu ümumi uzunluğu 2968 metr olan 6 qovşaq yenidən qurulub, ümumi uzunluğu 5600 metr olan 36 bağlantı yolunun tikintisi də icra olunmaqdadır. Toğanalı Kəlbəcər İsti Su Avtomobil Yolunun hazır olan 15,2 kilometrli hissəsində görülən işlərlə bağlı da məlumat verildi.
Prezident İlham Əliyevin tapşırığına əsasən Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan mühüm əhəmiyyətə malik yol infrastrukturu layihələrindən biri 82 kilometr uzunluğa malik Toğanalı Kəlbəcər İsti Su avtomobil yoludur. Artıq yolun 41.56.2 kilometrli hissəsi tam hazırdır. Göygöl və Kəlbəcər rayonlarını birləşdirən avtomobil yolunun layihə uzunluğu Toğanalı Kəlbəcər 56 kilometr, Kəlbəcər İsti Su 26 kilometr təşkil edir. Toğanalı Kəlbəcər layihəsinin 13-cü kilometrli hissəsindən Murovdağ silsiləsi başlanır və yüksəklik 1700 metrdən Murovdağ zirvəsinə dək 3260 metrə qədər artır. Dövlət başçısının tapşırığına əsasən, Toğanalı Kəlbəcər İsti Su avtomobil yolu 2, 3 və 4 hərəkət zolaqlı olmaqla 1-ci, 2-ci və 3-cü texniki dərəcəyə uyğun olaraq inşa edilir. Ümumilikdə Toğanalı Kəlbəcər İsti Su avtomobil yolunun tikintisinin 67.5% tamamlanıb. Sonra dövlətimizin başçısına və xanımına Kəlbəcər şəhərində daxili yolların tikintisi layihəsi də təqdim edildi. Kəlbəcər rayonunda Prezidentin xüsusi nümayəndəsi Bəşir Hacıyev dövlətimizin başçısına yaşayış kompleksi barədə məlumat verdi. Kompleks 1,76 hektar ərazidə layihələndirilib. Kəlbəcər şəhərində salınacaq ikinci yaşayış kompleksi şəhərin baş planına əsasən çoxfunksiyalı zonada yerləşir.
kompleksdə 3 və 5 mərtəbəli 8 yaşayış binasının inşası nəzərdə tutulur. Mənzillərin 56-sı 2 otaqlı, 56-sı 3 otaqlı, 48-i isə 4 otaqlı olacaq. Burada ümumilikdə 160 ailənin yaşaması planlaşdırılır. Bu yaşayış kompleksində əhalinin məşğulluğunun və istirahətinin təmin edilməsi üçün hər cür şərait yaradılacaq. Geniş abadlıq və yaşıllaşdırma işləri görüləcək. Burada evlərin və küçələrin işıqlandırılmasında yaşıl enerjidən istifadə olunacaq. Dövlətimizin başçısına və birinci xanıma görülən işlərlə bağlı məlumat verildi. Ümumi sahəsi 2,2 hektardan çox olan kompleksin ərazisində 80 yerlik uşaq bağçası, peşə emalatxanaları yaradılacaq, steam zona, məktəbdən kənar hazırlıq məkanı və digər zəruri obyektlər təşkil ediləcək. Kompleksin ərazisində həmçinin 528 şagird yerlik məktəb inşa olunur. Məktəbdə kitabxana, yeməkxana, akt zalı, yataqxana, idman zalı və digər zəruri otaqlar yaradılacaq. Modul tipli məktəbin layihəsi ilə tanışlıq zamanı qeyd edildi ki, ümumi sahəsi 420 kvadrat metr olacaq binada 2 inzibati otaq və 9 sinif otaq yerləşəcək. Qeyd edək ki, işğaldan azad edilmiş ərazilərdə təhsilin inkişafı ilə bağlı tədbirlər xüsusi əhəmiyyətə malikdir. Kəlbəcərdə ən müasir standartlara uyğun inşa olunan bu təhsil kompleksi də işğaldan azad edilmiş ərazilərin bərpası prosesində təhsil infrastrukturunun qurulmasına xüsusi diqqət yetirildiyinin əyani təzahürüdür. Rayonun təhsil infrastrukturunun qurulması istiqamətində işlər yüksək keyfiyyətlə davam etdirilir. Dövlətimizin başçısına görüləcək işlər barədə məlumat verildi. İnzibati binanın inşası üçün 2,4 hektardan çox ərazi nəzərdə tutulub. Bu ərazi Kəlbəcərin ictimai mərkəzi ilə şəhər parkının arasında yerləşir. İnzibati binanın yerləşdiyi ərazinin şimal hissəsi pilləli landşaft elementləri və şəhər parkının relyefi ilə birləşir. Ümumilikdə baş plan üzrə şəhərin inzibati mərkəzində 2 inzibati binanın inşası nəzərdə tutulub. Hər iki bina müasir üslubda layihələndirilib. Tikinti işlərinə 2025-ci ildə başlanılması planlaşdırılır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcər şəhərində 524 ailəli yaşayış kompleksində aparılan tikinti işlərinin gedişi ilə tanış oldular. Dövlətimizin başçısına görülən işlər barədə ətraflı məlumat verildi.
524 mənzilli yaşayış kompleksinin ümumi sahəsi 19,5 hektardır. Birinci mərhələdə bura 201 ailə köçürüləcək. Bunun üçün kompleksdə 6 ədəd 4 mərtəbəli bina tikilib. Bunların hər birində 27 mənzil nəzərdə tutulub. Burada 54 2 otaqlı, 72 3 otaqlı və 36 4 otaqlı mənzil olacaq. Dövlətimizin başçısı yaşayış kompleksində hazır mənzillərə baxdı. Kompleksdə həmçinin 39 2 mərtəbəli townhouse tipli ev də inşa olunub. Bu evlərin hər biri 3 otaqlıdır. İkinci mərhələdə isə bu kompleksə 323 ailənin köçürülməsi planlaşdırılır. Bunun üçün isə 16 ədəd 4 mərtəbəli müxtəlif tipli çox mənzilli yaşayış binası və 57 2 mərtəbəli townhouse tipli ev inşa olunacaq. Yaşayış kompleksində sakinlərin rahat yaşayışı üçün hər cür şərait yaradılır. Ərazidə park, istirahət güşələri, sosial məişət obyektləri, avtodayanacaqlar, istirahət güşələri, velosiped yolları, uşaq oyun və idman meydançaları da istifadəyə veriləcək. Ərazidə geniş abadlıq və yaşıllaşdırma işləri görüləcək. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcərdə isti su mineral su zavodunun açılışında iştirak etdilər. Prezidentin işlər müdiri Ramin Quluzadə zavod barədə məlumat verdi. İsti su mineral su zavodu uzun illər boyu Kəlbəcərin müstəsna keyfiyyəti və sağlamlığa faydaları ilə tanınan termal su yatağından çıxan eyni adlı suyu yenidən 30 ildən sonra istehlakçılara təqdim edir. 1976-cı ildən etibarən Kəlbəcər rayonunda isti su mineral suyunun istehsalına başlanılıb. Bununla da unikal və faydalı mineral tərkibə malik isti su təbii mineral suyunun şöhrəti bütün SSR ərazisinə yayılıb. Mənbəyini Azərbaycanın Kəlbəcər rayonunun mənzərəli dağlıq bölgəsində dəniz səviyyəsindən 1600 metrdən yuxarı yüksəklikdə yerləşən termal su yataqlarından götürən və təbii halda 60 dərəcə Selsiyədən yuxarı bir temperaturda çıxan isti su mineral suyu regionun təbii xəzinə hesab olunan minerallarla zəngin unikal suyu kimi xarakterizə olunur. Lakin 30 ilə qədər davam edən münaqişə və torpaqlarımızın Ermənistan tərəfindən işğalı ilə əlaqədar uzun müddətli isti su təbii mineral suyunun istehsalı dayanmışdı. Prezident İlham Əliyev tərəfindən 2022-ci il iyunun 26-sında isti su mineral su zavodunun təməli qoyulub və 2024-cü ildə işlər tam başa çatdırılıb. Dövlətimizin başçısı zavodda istehsal prosesi ilə tanış oldu. İsti su mineral su zavodu qabaqcıl avtomatlaşdırılmış su doldurma xətləri və robotlaşdırılmış anbar idarəetmə sistemləri ilə təchiz edilib. İstehsalat xətləri Almaniyanın Prunes şirkəti tərəfindən təchiz edilib və quraşdırılıb.
Ən son texnologiyaların tətbiqi nəticəsində zavodda yüksək keyfiyyətli mineral su istehsal edilməklə yanaşı, suyun təbii xüsusiyyətlərini qoruyub saxlamaq da mümkün olub. İsti su zavodunun illik istehsal gücü 100 milyon butulkadan çoxdur. Müəssisədə iki növbəli əsasda təxminən 100 nəfər işlə təmin olunacaq. İşçilərin çoxu Kəlbəcər və Laçın rayonlarının sakinləridir. Dövlət başçısına məlumat verildi ki, 2024-cü ili Yaşıl Dünya naminə həmrəli ili elan edən və COP29-a ev sahibliyi edəcək Azərbaycanın Kəlbəcər rayonunda Azərenerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən 4,3 MW gücündə Zar, Göygöl rayonunda isə 4,1 MW gücündə Toğanalı kiçik su elektrik stansiyaları cəmi bir il ərzində tikilib. Yeni tikilən bu stansiyalar təbii su resurslarından istifadə etməklə ekoloji təsirləri minimuma endirərək etibarlı, bərpa olunan enerji təchizatı təmin etməyi hədəfləyir və dövlətin daha yaşıl gələcəyə olan bağlılığını dəstəkləyir. Zar və Toğanalı elektrik stansiyalarının su ilə təchiz etmək üçün Azərenerji tərəfindən Zar və Kürəkçay çaylarının üzərində ekoloji normalar daxilində baş su qəbul edici qurğular inşa edilib. Hər iki stansiya üçün çətin relyefdə 14 min metr məsafədə derivasiya boruları çəkilib və çay ekosisteminin qorunmasına xüsusi önəm verilib. Zar və Toğanalı kiçik su elektrik stansiyalarında ümumilikdə 25 milyon kilovat saatədək yaşıl enerjinin istehsal olunması nəzərdə tutulur ki, bu da ümumilikdə 5,5 milyon kubmetr təbii qaza qənaət edilməsi 10 min tondan çox karbon emissiyasının qarşısının alınması deməkdir. Su elektrik stansiyalarının səmərəliliyi nəticəsində qoyulan investisiya 7 ildən az müddətdə tamamilə özünü ödəyəcək və əhalinin məşğulluğu baxımından da əhəmiyyət kəsb edir. Qarabağ və Şərqi Zəngəzurda bugünə kimi ümumi gücü 270 MW olan 32 su elektrik stansiyası istismara verilib və indiyədək 492 milyon kilovat saat sıfır emisiyalı elektrik enerjisi istehsal edilib. Bununla da 110 milyon kubmetr təbii qaza qənaət olunub. 200 min ton karbon emisiyasının atmosferə atılmasının qarşısı alınıb. Ümumilikdə Azərbaycanın digər regionlarında su elektrik stansiyalarının illik istehsalı ortalama 1,2 milyard kilovat saat təşkil edirsə, Qarabağ və Şərqi Zəngəzurda bu həcm 50% daha çoxdur. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Kəlbəcər rayonunda təməli Prezident İlham Əliyev tərəfindən qoyulan isti su sanatoriyasının və isti su mineral su zavodunun elektrik təchizatı məqsədi ilə 110-35 kilovoltluq 2 ədəd 40 megavolt amper gücündə isti su yarımstansiyası inşa edilib. Bu yarımstansiya 110-35 kilovoltluq Kəlbəcər yarımstansiyasından çəkilən 110 kilovoltluq 2 dövrəli hava xətti vasitəsilə elektrik enerjisi ilə təmin edilir. Yeni inşa edilən yarımstansiyanın 110-35 kilovoltluq qorçu və Laçın yarımstansiyaları ilə əlaqələndirilməsi nəticəsində 110 kilovoltluq dairəvi elektrik təchizatı sxeminin yaradılmasına nail olunacaq. Yarımstansiyada 110 kilovoltluq 40 megavolt amper gücündə 2 transformator, müasir standartlara cavab verən
110 və 35 kilovoltluq eləqaz açarlı yuvalar quraşdırılıb. Yarım stansiya avtomatlaşdırılmış SCADA dispetçer sisteminə qoşularaq, məsafədən idarə olunma telekommunikasiya qurğuları, müasir elektron tipli relay mühafizəsi və avtomatika sistemi ilə təchiz edilib. Qeyd edək ki, gələcəkdə yarım stansiyadan 35 kilovoltluq özü daşıyan izolyasiyalı naqillərdən ibarət xətlərin çəkilməsi ilə isti su, Alagöllər, Zəylik, Zar və digər yaşayış məntəqələrinin elektrik təchizatının dayanıqlığı təmin olunacaq. Yarımstansiya bərpa olunan enerji mənbələrinin inteqrasiyası üçün müasir cihaz və avadanlıqlarla təchiz edilib. Burada növbətçi heyət üçün müvafiq otaqlar, idarə etmə və mühafizə otaqları inşa edilib. Lazımi iş şəraiti yaradılıb. İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcərdə isti su müalicə istirahət kompleksində görülən işlərlə tanış oldular. 1927-ci ildən fəaliyyətə başlayan bu sanatoriya keçmiş Azərbaycan SSR-də ümumittifaq əhəmiyyətli ikinci böyük kurort hesab edilirdi. Kompleksin ərazisində 3 yataq korpusu, 1 müalicəvi vanna xidmət binası, 1 poliklinika korpusu fəaliyyət göstərirdi. Sovet dönəmində bu kurort sanatoriya kompleksi ildə 50 min nəfəri qəbul etmək imkanına malik olub. Bura əsasən həzm sistemi xəstəliklərinin müalicəsi üçün müraciətlər edilirdi. Bərpa edilən isti su müalicə istirahət kompleksinin ümumi sahəsi 32 min kvadrat metr olacaq. Kompleksdə 145 nömrə, eləcə də 10 kotec yaradılacaq. Kompleksdə spa mərkəzində termal hamam, müalicəvi vanna, həkim otağı, o cümlədən müxtəlif müalicəvi hovuzlar, prosedur otaqları, təzyiqli su terapiyası, masaj, buxar, duz otaqları, istirahət zonaları, gözəllik salonu mövcud olacaq. Burada müxtəlif iaşə obyektləri, restoranlar, uşaq əyləncə mərkəzi, oyun otağı, sport kafe, karaoke otağı, kafeteriyada qonaqlara xidmət göstərəcək. Aşağı isti su mənbəyindən Alman mütəxəssislər tərəfindən nümunələr götürülüb, suyun analizi və testi həyata keçirilib. Aparılan analizlərə əsasən isti su təbii mineral suyu fizioloji, metabolik və müalicəvi təsirlərə malikdir. Bu isə mədə-bağırsaq traktının funksional pozğunluqlarının müalicəsi və həzm funksiyasının stimullaşdırılması, yaşlılarda natrium və maye çatışmazlığının, uşaqlarda və yeniyetmələrdə diş kariyesinin profilaktikası, eləcə də böyüklər üçün dəstəkləyici təsir baxımından çox faydalıdır. Dövlətimizin başçısına qəsəbə barədə məlumat verildi. İsti su qəsəbəsi Kəlbəcərin qərb hissəsində yerləşir, ümumi sahəsi 63,1 hektar olan qəsəbənin layihələndirmə işləri mərhələli şəkildə aparılacaq. Baş plana əsasən, gələcəkdə burada 159 fərdi ev, 142 mənzilli 71 ədəd townhouse tipli yaşayış evi və 180 mənzilli 10 ədəd çox mənzilli binalar tikiləcək. Birinci mərhələdə salınacaq ərazinin sahəsi 39,2 hektar təşkil edir. Bu mərhələdə 159 fərdi evin inşası nəzərdə tutulur. Burada 2, 3, 4 və 5 otaqlı fərdi evlər tikiləcək. Qəsəbəyə birinci növbədə 159 ailə köçürüləcək. İsti su qəsəbəsində 352 şagird yerlik məktəb, 100 yerlik uşaq bağçası və digər zəruri binalar tikiləcək. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcər rayon sakinləri ilə görüşdülər.
Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ.